Salam, WoW Azərbaycan kanalına xoş gəlmisiniz. Kanala abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Bu videoda sizə çox unikal bir ölkə haqqında məlumat verəcəm. Bu ölkə Okeaniyada yerləşən Papua Yeni Gviniyada. Papua Yeni Gviniyada modern toplumla yanaşı, həm də keçmişdə olduğu kimi yaşamı sürdürən toplumlar da var. Bu da ölkədə bir-birindən fərqli mədəniyyətlərin ortaya çıxmasına səbəb olmuşdur. Gviniya adasının şərq qonşusu olan Papuada yüzlərcə qəbilələr vardır. Bu qəbilələrin dilləri, dinləri, mədəniyyətləri bir-birindən tamamilə fərqlənir. Papua Yeni Gviniyanın tarixi çox qədim olsa da, yazılı tarixçələrin olmaması bu ölkə haqqında bilgilərin az olmasına səbəb olmuşdur. Burada yaşayan Mələz və Papuan irqinə mənsub insanlardır. Papua Yeni Gviniya Almaniyanın ilk müstəmləkələrindən olmuşdur. 1884-cü ildə İngilis və Alman asılında olan ölkə 1-ci Dünya müharibəsindən sonra Avstraliyanın müstəmləkəsinə çevrildi. 2-ci Dünya müharibəsinin gedişatında Papua Yeni Gviniya Yaponiyanın işğalı altına düşdü. Amma müharibə bitdikdən sonra yenidən Avstraliyanın müstəmləkəsinə çevrildi. Papua Yeni Gviniya müstəqilliyini 1975-ci ildə elan edə bildi. Paytaxtı Port Moresby elan olundu. Ölkə, Gviniya adasının şərqində olan ərazilər, Bismarck adaları, Salomon adalarının da daxil olduğu bir çox ada üzərində quruldu. Papua Yeni Gviniyanın ərazisi 462,840 kvadrat kilometrdir. 2018-ci ildəki göstəricilərə görə isə əhalisi 8 milyondur. Bir çox fərqli kökdən insanın yaşadığı ölkənin cənub və mərkəz bölgələrində Papuan, şimal və şərqində Mələz, qərb bölgələrində isə pigmelər yaşayır. İnsan, heyvan, bitki, dil, din və mədəniyyət fərqliyinə sahib olan ölkədə Ethnologue Data from Languages of the World-in araşdırmasına görə yerli dil və ləhcələr də daxil olmaqla 841 dildən istifadə olunur. Papua Yeni Gviniya bu sıralamaya görə zirvədə yer alır. Papua Yeni Gviniyanın ərazisinin 75%-dən çoxu tropikal meşələrlə örtülür. Bu meşələrdə həm heyvan, həm də bitkilərin çoxlu növləri vardır. Əhalisinin yalnız 15%-i şəhərlərdə yaşamağa üstünlük verir. Videoyu bəyənməyi, kanala abunə olmağı unutmayın. Təşəkkürlər.